Ölkəmizdə keçirilən növbədən kənar prezident seçkilərinin qalibi böyük səs çoxluğu ilə qalib ölkənin qalib prezidenti Müzəffər Alibaş komandanımız İlham Əliyev oldu və bugün şərəfinə, bu seçimin şərəfinə bütün ölkə ərazisində sevinç yürüyüşləri təşkil olunur. Avtomobil kolonları bu yürüyüşlərdə iştirak edirlər. Əlinə üç rəngli müqəddəs Azərbaycan bayrağını götürən hər kəs öz avtomobili ilə bu yürüyüşə qatılıb bu sevinci bərabər qeyd edir. Naxçıvan sakinləri də siz izləyirsiniz avtomobillərin müşahidəsini. İstəyirəm operatorumuz daha yaxından göstərsin. Hər kəs sevinçlidir, hər kəs qürurludur. Herkes bayram əhval ruhiyyəsindədir. Seçimin mübarək Azərbaycan, zəfərin mübarək vətən. Thank you.